Alçalı məhləsinin belə bir görüntüləri. Alçalı məhləsindən yuxarıdan çəkdiyini də aşağıdan düşüb Səfərdagil evin yuxarısındakı tindən çəkirəm. Allah hamımıza rəhmət eləsin. Həsrətlə dünyası dəyişənlərimiz bu gözəl görüntüləri görməyi bizə arzulamışsınız. Ruhunuz şad olsun. Amma indi torpaqlarımız bax azaddır. Bizlər də gəlib burada ziyarət eləyirik buraları. Baxırıq. İnşallah qalan cəmaatımız da gəlsin. Gözəl ziyarət eləsin buraları. Yaşayaq burada inşallah. Allahdan şəhidlərimizə rəhmət. Qazilərimizə can sağlığı. Vətənimiz qoruyub balalarımızı da salamat eləsin. Şəhidlərimizin ruhu şad olsun. Amin ya Rabbəl aləmin. Bax belə bir möhtəşəm görüntülər. Yaz vaxtı həqiqətən də başqa aləm olur kəndimiz. Şükürlər olsun aləmlərə. Bax bu torpaqların həsrətini nə qədər çəkir cəmatımız. Amma şükürlər olsun azad oldu bu. Allah şəhidlərimizə rəhmət eləsin.